Buyurun. Tətim düzgün çıxdı. Mən Ağcaqayda rayon icra hakimiyyətindən bir kəlmə söz soruşmaq istəyərdim. Burada yatan sizin oğlunuz olsa, onun bugün nə qədər məzarın üstü düzəldilməsə, siz hansı hissləri keçirərdiniz? Siz xahiş eləm o barədə, məni çağır, onsuz da bilirəm, bu verişə gedəndən sonra məni axtararsınız siz. Mən bir cədən sualıma cavab verim. Mənim oğlum gedib heç kimə doğuşam deyib, padiyyədə təhqir eləməyikdi. Canını vətən uğrunda qoyurdu. Vətən uğrunda canından keçib, özdə sakit dayanmayıb. Lazım olan yüksəkliyi alıb, canı fəda eləyibdi. Evdə oturub gəlib ona güllə dəymir. Ön səngərdə olur. Mirov kimi yüksəkliyə çıxıbdı. Onlar uğraşanda orada 13 dərəcə maruz olub. Bilməyənlər bilsin, Mirov elə belə yerdir. Hamısının qarşısında mən baş əyirəm. Bugün bunun döyüş yoldaşları bütün xidmətdədir. Onlar sağ olsun. Xidmətdə ola-ola onun komandirlərimə zəng eləyir. Məndən hal-əhval tutur. Amma buradan bura icra hakimiyyətinin yerdə olan nümayəndələr heç bir məni saymır. Belə saymır ki, bax göz qabağında, mən hamısını göstərdim. Ayrıca mən heç nə tələb eləmirəm. Özümə nə yardım istəyirəm, nə heç bir şey istəmirəm. Şükür Allah, gücüm çatır. Mən dedim ki, icazə alın, siz oradan icazə alın. Suyu mən maddi cəhətdən özüm qoyuram. Özüm çılank alım, turpa alım, bura çəkim. İçi qüvvətini də özüm gətirirəm. Amma siz icazə alın. Onu da eləmədilər. Mən artıq neyinə məliyəm? Kimə şikayət eləməyə adamın üzü də gəlmir. Mən nəsə tələb eləmirəm ki sizdən. Şəhidlərin 6 nəfər şəhid yatır burada. Onun həyatını abadlaşdırmaq üçün mən bir düymə su istəyirəm. Gündə heç olmasa bura bir saat su verilsin ki bu ağaçları sulaya bilək. Görün nə gündə, hamısı uçuq yedir. Sabahların bunların hamısının valideyn rəhmətə gedir. Mən bir yaxta deyirəm, sabah mən də öləcəm. Deməli, mən öləndən sonra mənim də uşağımın üstü bax burada aylar kimi hamısı olacaqdır. Niyə baxmır? Xeyirdimi? Mən yenə deyirəm, Ağdam icra hakimiyyətinin sağ olsun. Görürsünüz, orada da şəhidlər uyuyur. Hər gün o adam bir dəfə də olsa ora gəlib baş çəkir. Amma bizimki yerin bilmir. Deyirəm, gedək, gəlmirsiniz. Cənab başçı, gəlmirsiniz, gedən şəhidlərin üçün ziyarət eləyər. Həm də olan problemi göstərir. Deyir, vaxtım yoxdur. Deyirəm, onda məni bir dəqiqə qəbul eləyin Ağcaqayda. Mən özüm gələrəm. Məni orada qəbul eləyir. Burada olan problemi deyir. Deyir, vaxtım yoxdur, gəlmə. Mən...